3 ədəddən söhbət gedir. 3 ədəd. Quraq 3 ədədi. Birinci ədəd 180-dir. İkinci ədəd birincinin, ikinci ədəd birincinin 70%, 56, 5, 126. Demək, ikinci ədəd nə oldu? 126. Üçüncü ədədi isə ikinci ədədin 60%. Amma gedir. 126-nı 6-ya vururam. 756. Məxrəcdə 10 var. Vergidən sonra bir ədəd olmalı. Çünki bir dənə sıfırımız var. O da nə oldu? 75,6. Onda ədədi ortasını soruşur. Bu ədədlərin ədədi ortasını tapın. Ədədlərimiz 180, 126 və 75,6. Bölünsün. Ədədi orta odur ki, ədədləri toplayıb yarısına sayına bölürük. 180 üzərinə 126 üzərinə 75,6 gəlirəm. Bölürəm 3-ə. Nə alanda? 127,2. Cavabımız 127,2. Getirəm 17-yə. Birinci ədəd 150. İkinci ədəd birincinin 60%-nə 90. Üçüncü ədəd isə birinci ədədlə ikinci ədədin fərqi. Birinci ədədlə ikinci ədədin fərqi 60. Fərqinin 80%. Aha. 3 ədədimizi də tapdıq. Ədəd ortasını tapırıq. 150 üzərinə 90 üzərinə 48. Bölünsün 3. 240. 240-ın üzərinə də 48 gəlirəm. 288. 3-ə bölürəm. 27, 18, 18, 3, 6. Demək, cavabımız nə oldu? 96. Keçirik 18-ci tapşırığa. Kater çayın axını ilə 3 saata 93,6 kilometr gedir. Demək, biz bunun sürətini tapırıq. Sürətimizi tapaq. V bərabərdir. 93,6-nı böləcəm 3 saata. 9-un içində 3 dəfə 1, 31,2. Digərini tapaq. V2 tapaq. 56,8-i bölürəm 2-yə. Yirmi 28,4. Katerin öz sürətini tapın deyir. Neyindir? 31,2-nin üzərinə 28,4 gəlirəm, bölürəm ədədi ortasını. Ədədi ortasını tapıram. 31,2 üzərinə 28,4 gəlirəm, bölürəm 2-yə. 29,8.